Salam, hər vaxtınız sağlam keçsin. Yaxşı həkim verilişini izləyirsiniz və burada yaxşı həkimlər, faydalı məsləhətlər və tibbi xəbərlər birləşərək xəstəliklərə savaş açır. Beləliklə, biz gəldik və diqqətli olun, yaxın dəqiqələr ərzində bizlərim sizlər üçün hazırladığımız bu məlumatlar düşünürəm ki, sizlər üçün çox faydalı olacaq. Gəlin, verilişimizdə nələr baş verəcək anonsları izləyək. Payız fəslindən danışırıq. Daha çox hansı infeksiyalar ön planda gəlir? Körtəbii istifadə olunan antibiotiklər bədənin özünün immun sistemində çöktürür. Mövsümdə baş verəcək allergiyalardan danışmaq istəyirik. İmmun sistemi zəiflədikcə allergik fon artmağa başlayır. Bizim orqanizmizə hansı parçalar zərər vura bilər? Bu parçalardan istehsal olunan geyimlər gigiyenik tələbə cavab verirlər. Hamımız bu virusla savaşırdıq. İlk 6 ay içində tamamilə biz təcrid olunmuşduq. Deyirəm, doktor, siz bilərsiniz, bu havalar soyuyur, yaydan da yaxşı mürəbbələr pişiriblər. Moruq mürəbbəsi yaxşıdır, yoxsa zoğan mürəbbəsi yaxşıdır soyuq dəyməyə? Soyuq dəymənin nə olduğunu birinci öyrənsək, bu mürəbbə haqqında da fikirləri deyə bilərik, əlbəttə. Soyuq dəymə dedikdə biz nəyi nəzərdə tuturuq və bu kimi məlumatların nə dərəcədə doğru olub-olmadığını da danışmaq üçün biz elə məhz mütəxəssis dəvət etmişik bugünə. Söhbətimizi başlamazdan qabaq, mütəxəssisi bax mənim indi olduğum, oturduğum yerə dəvət etməzdən öncə sujetimizi izləyək. Payızın gəlişi ilə birlikdə havalar daha da soyuyur. Bu isə revmatizm, soyuq dəymə, qrip, astma, kəskin bronxit və s. kimi bir sıra xəstəliklərin fəallaşmasına səbəb olur. Xüsusən bu mövsümdə mədə-bağırsaq xəstəlikləri daha da kəskinləşir. Bu proses əslində orqanizmin keçirdiyi bioloji stressdir. Çünki orqanizm yeni bir fəslə, dəyişən havalara adaptasiya olmağa çalışır. Həmçinin təzyiq, şəkərli diabet və bəzi yanaşı xəstəliklərdən əziyyət çəkən insanlar da fəsil dəyişdikdə mütləq həkimlə məsləhətləşməli və buna uyğun hərəkət etməlidirlər. Bunu nəzərə alaraq qida rasionumuza xüsusi fikir verməliyik. Belə ki, mütəxəssislər qrip və soyuq dəymə hallarının qarşısını almaq üçün lazımlı qidalardan kifayət qədər istifadə olunmasını tövsiyə edirlər. Xüsusən infeksiyalara qarşı daha həssas olan uşaqlar, hamilə qadınlar, süd verən analar və qocalar üçün düzgün qidalanma olduqca vacibdir. Orqanizmin vitamin və mineral ehtiyacı təmin olunmalıdır. Məsələn, A, C və E vitaminləri antioksidant effekti görərək həzm sistemini gücləndirir. Bu isə xəstəliklərlə mübarizədə bədənə güc verir. Düzgün qidalanmada digər bir şərt kifayət qədər zülal qəbul etməkdir. Xüsusilə ağartı məhsulları, yumurta, ət, toyuq və balıq kimi qidalar zülalın ən yaxşı mənbəyidir. Bu qidaları qəbul etməklə immun sistemimizi gücləndirə və eyni zamanda xəstəliklərdən qoruna bilərik. Bütün bunlarla yanaşı yuxu rejiminə və lazımi miqdarda maya qəbuluna da fikir verməli, bacardıqca idmanla məşğul olmalı və təmiz havada çox gəzməliyik. Digər tərəfdən, iqlim dəyişikliyi fizioloji cəhətdən olduğu qədər, psixoloji tərəfdən də insan sağlamlığına öz təsirini göstərir. Belə ki, havaların soyuq keçməsi ruh düşkünlüyü yarada bilər. Çünki yayın, xüsusilə tətilin dadını çıxardıqdan sonra, fəzə adaptasiya olmaq müəyyən qədər çətinlik yaradır. Lakin çalışıb belə olan vəziyyətdə hər fəslin öz gözəlliyi olduğunu xatırlamalı və bundan zövq almalıyıq. Bəli, havalar soyuyor. Və biz psixoloji olaraq artıq bütün xəstəliklərə hazırlanmış oluruq ki, bir balaca bizə soyuq dəyən kimi, əhvalımız pisləşən kimi, qızdırmamız qalxan kimi qaçırıq hara, əczaçılara. Amma, doktor, çox maraqlıdır ki, həkimlər deyir ki, bu fərqli viruslardan baş verə bilər bu xəstəliklər. Amma simptomlar bir-birinə çox oxşardı. Mövsümü xəstəliklərdən danışırıqsa, biz tam olaraq indi soyuq mövsümləri yaşayırıq və bu mövsümdə payız fəslindən danışırıq. Payız fəslində daha çox hansı infeksiyalar ön planda gəlir? Uşaqlarda, böyüklərdə, yaşlılarda, orqanizm, immun sisteminin vəziyyəti, bir çox faktorlar var ki, onları nəzərə almalıyıq. Düşünürəm ki, sadəcə bir öskürək, sadəcə bir burun axıntısı, sadəcə bir baş ağrısı hansısa xəstəliklərin əlaməti ola bilər. Buna biz sadəcə yanaşı bir, kiçik bir əlamət idi deyib ötə bilmərik. Çünki hər bir kəskin başlayan bir xəstəlik sonradan xroniki vəziyyətə gəlib keçir. Məsələ,
bu fəsildə, bu mövsümdə hansı xəstəliklərə daha diqqət yetirməliyik ki, onlara düçar olmayaq? Bu haqda bizim mütəxəssisimiz bizə məlumat verəcək. Bəli, həm də mütəxəssisimiz bizə məlumat verəcək ki, zoğal mürəbbəsi bizi sağaldırmı? Hələ mən zoğal mürəbbəsi deyirəm. Moruq mürəbbəsi də var. Moruq mürəbbəsi var, limon var, sirkə var, var, nələr var. Çox şey var. Odur ki, studiyamıza terapevt Gülşən Seyidovanı dəvət edirik ki, görək nəyi düz bilmirik. Buyurun. Xoş gəlmişsiniz Gülşən xanım. Doktor, biz elə sualdan başladıq ki, mürəbbələrdən başladıq. Amma gəlin öncə mövsümi xəstəliklərdən bəhs edək, sonra kafiyəni söylədiyi insanların həqiqətən də beyinlərində elə saxladıqları ki, biz elə bunlardan istifadə etməliyik. Bilmirəm, bu doğrudur, yanlışdır, yoxsa bunun hansısa bir həqiqət payı var, hansısa bir mənada xəstəlik zamanı insan soyuq dəymə nədir, bunun altında nə yatır? Söhbət nədən gedir? Mövsümün xəstəliklər dedikdə indi temperatur düşüb, havanın ismi rütubəti artıb, yağıntı, külək və s. Və bu zaman müəyyən infeksiyaların aktivləşdiyi bir dövrdür. Bu, virus infeksiyalarıdır. Əgər biz bu törədicini hər hansı bir yolla tibbi təsdiqləməmişiksə, kəskin respirator xəstəlikləri adı altında birləşdiririk. Müəyyən insanlar qrupu var ki, bu xəstəliklərə yoluxma riski çoxdur. Risk qrupu dediyimiz insanlar 65 yaşı üstü şəxslər, uşaqlar, o cümlədən hamilə və zahı qadınlar, həmçinin yanaşı digər orqan və sistemlərin xroniki xəstəliyi olan şəxslər aiddir. Vacib rol oynayır immun sistemin nə dərəcədə güclü olub-olmaması. Yəni, belə bir deyək ki, immun sistem orqanizmin bir bariyeridir. İmmun sistem hər hansı bir törədiciyə qarşı orqanizmin müdafiəsini təmin edir. Yəni, bir ailə, tutaq ki, 4-5 nəfərdən ibarət bir ailədir və bir nəfər dediyimiz mövsüm xəstəliklə xəstələnir. Bu deməkdir ki, ailə üzvləri hamısı xəstələnəcək. Yəni, nə dərəcədə immun sistemi güclüdürsə, o dərəcədə də onun yoluxma riski daha az olur. Yuxarı tənəffüs yollarının infeksiyalarla bəhs edirik. Soyuq dəymə deyəndə bunu nəzərdə tutur. Hansı xəstəliklərdən söhbət edir? Gəlinir rotavirus, adenavirus, məsələn, dediyimiz qrip virusları, influenza virusları. Bunlar hər biri özlüyündə ayrı-ayrı klinikaya məxsus ola bilir, amma ümumi olan simptomatikası var. Yəni, temperaturun olması, birinci, halsızlıq, iştahsızlıq, baş ağrıları, yorğunluq bu, onların ümumi klinikasını təşkil edir, amma hər birinə xas müəyyən bir simptomlar da var ki, onları bir-birinə fərqləndirir. Qeyd edim ki, indi daha çox müraciətlər var rotavirus infeksiyası ilə bağlı. Klinika olaraq xəstələrdə, belə deyək, mədə bağırsaq, yəni həzim sisteminin infeksiyonu xəstəliyi kimi nəzərdə tutulur. Xəstələrdə qeyd etdiyim ümumi halsızlıq, iştahsızlıqdan başqa, temperaturdan başqa qarın ağrısı, isxal, qusma, ürək bulanma da üstünlüyü təşkil edir və yaxud da biz adenavirusları qeyd edək. Adenaviruslar bir qədər rotavirusa oxşasa da yanaşı rinoreya, yəni burun axıntısı, öskürək olur bu xəstələrdə. Konyunktivit, yəni gözün qızarması ilə özün bürüzə verən konyunktiva qişasının iltihabı və yaxud da ki, influenza, yəni qrip infeksiyası daha kəskin özünü bürüzə verir. Xəstələr... Belə deyək, onu yuxarıdan aşağı saysaq, biz indi rotavirusu söylədik, onu ayrıca bir zaman ayrıca, hal-hazırda elə geniş yayılmış bir problemdir. Tonzilit, faringit, laringit, bronxit və ağırlaşma, pneumoniya, sətəlcəm. Pneumoniya, sətəlcəm. Yuxarıdan aşağı gəldik bunlar. Və qrip virusundan bəhs edirik, influenza, COVID haqqında da. Bunu da ora əlavə edək, hal-hazırda elə günümüzün aktual mövzusu. Yuxarı tənəfis yollarının iltihabı şəklində daha çox özünü bürüzə verir. Xəstələrdə öskürək sonraki günlərdə başlayır, ilkin olmur. Amma ən əsas əlamət anidən yüksək temperaturun başlanması. Yəni, xəstə deyir ki, dünən çox yaxşı idim, bugün birdən qızdırdım, kəskin halsızlığım var. Yanaşı, əzələ və oynaq ağrıları da olur. Düzgün yanaşı
danışılırsa xəstəyə, düzgün taktika aparılırsa 7-10 günə sağalır və heç bir fəsad vermir. Yoluxuculuq qabiliyyəti daha yüksəkdir bu qeyd etdiyimiz virus infeksiyalarında. Uşaqlarda pediatr, böyüklərdə terapevtin, yəni ailə həkimlərinin tövsiyəsinə əsasən müəyyən simptomlara qarşı dərman preparatlarının təyini, bunlar heç bir halda öz başına olmaz, mütləq həkim təyinatı ilə olmalıdır. Qızdırmasancıların təyini, düzgün qidalanma, mən hətta deyərdim ki, birinci bundan başlamalıydıq, düzgün qidalanma, bol mayı qəbulu və simptomatik müalicə. Yəni, qabaqlayıcı tədbirlər bizdə bu bir qədər dəbdir, desəm, yanılmaram. Hətta bir yanlışdır, yəni, nə kimi məqamları mən qeyd edə bilərəm? Məsələn, qonşum xəstələnmişdi, onda da belə olmuşdu və o bu dərmanı içmişdi, mən də içim. Sağaldı. Bu bir yanlışdır, yəni, hər orqanizm fərdidir. O şəxsdə olan öskürək başqa bir xəstəliyin simptomu ola bilər, sizdə başqasının. İkinci ən böyük yanlışımız antibiotiklərdən suyu istifadədir. Yəni, ağırlaşma yoxdursa, belə deyək də, antibiotik özü virusa heç bir təsir göstərmir. Bu, bakteriyaya təsir göstərir və virus infeksiyası fonunda bakterial ağırlaşma yoxdursa, heç bir ehtiyac yoxdur antibiotikin təyininə. Kör təbii istifadə olunan antibiotiklər bədənin özünün immun sistemində çöktürür. Çünki onun düşüncəsi yoxdur. Bizim bədəndə xeyirli bakteriyalar var. Bağırsaqımızda hansı ki mikroflorani təşkil edir. Bura süt turşu, bifidobakteriyalar aiddir. Antibiotiklər onları da məhv edir. Nəticədə immun sistem çökür. İkinci vacib məqam isə müəyyən vitaminlərin parçalanaraq orqanizmdən çıxarılması, xüsusilə B qrup vitaminləri antibiotiklərə qarşı çox həssas olur. Və nəticədə yenə də xəstənin biz kömək etmək istəsək, başqa bir istiqamət alır, onu ağırlaşdıra bilərik. O cümlədən düzgün qidalanma. Xəstənin qidasında bu rotavirus da daha çox əhəmiyyət daşıyır. Qıcıqlandırıcı, kəskin, qızardılmış, yağlı qidaların rasiondan çıxardılması, daha çox yüngül, bədən tərəfindən rahat həzm oluna bilən qidaların qəbulu əhəmiyyətlidir. Yəni, vitaminlərlə zəngin, meyvə tərəvəzin, xüsusən vitaminlər deyikdə biz A, C, Y vitaminləri antioksidant olaraq onlarla zəngin meyvə tərəvəzlərinin qəbulu vacibdir. Doktor, elə qidalanmadan danışdınız ki, kafiyənin o sualına da bir cavab verərdiniz. Həm zoğal mürəbbəsi, həm moruq mürəbbəsi, hər ikisi çayından bu xəstəlikdə çox yaxşıdır. Yəni, bol mayı içmək çox yaxşıdır, yəni müsbət tərəfi çoxdur. Yəni, biz bol mayı qəbulu tüm xəstələrə məsləhət görürük. Bu, adi su şəklində də ola bilər, evdə bişmiş kompotlar, məsələn, istər təzə meyvələrdə, istər quru meyvələrdə. O cümlədən moruq, zoğal mürəbbəsi ilə, böyürtgən mürəbbəsi ilə çaylar. Yəni, burada əsas məqsəd mayenin qəbul olunmasıdır ki, o orqanizmə toksin deyirik də, yəqin onları xaric edək, düzdürmü? Söylənilən o qəbul etdiyimiz mürəbbələr olsun, soğandır, sarımsaqdır, limondur, bunlarda vitamin C var. Ciddi miqdarda vitamin C var, bir. Antioksidant effekti var, iki. Bunlar da ayrıca çox effektiv müsbət təsir göstərir. Bol mayı qəbulu bədənin istilik mübadiləsinə nəzarət edən orqanlardır. Böyrəkdir, qaraciyərdir, dəridir. Onun fəaliyyətini artırır və mayı çıxdıcı bu orqanlar ki, aktivləşir, mayı çıxır, həm temperatur düşür, həmçinin siz dediyiniz kimi toksinlər, o şılaqlar bədəndən çıxır, bədən yüngülləşir, belə deyək, bədən nəfəs alır. O cümlədən o soğan sarımsaqda doktor dediyi kimi həm vitamin C, həm də fitonsidlər, yəni təbii antibiotiklər var ki, bu da orqanizmə kömək edir
xəstəliklə mübarizədə? Baxın, Gülşən xanım, deyirik ki, müxtəlif xəstəliklər var, amma bu mövsümdə olan xəstəliklərin simptomları eynidir də. Yəni, aşağı-yuxarı qızdırma, boğaz ağrısı, burundan iltihabın gəlməyi. Yaxşı, bax, biz evdə xəstələnmişik. Haradan bilək ki, bu hansı infeksiyadır? Biz ancaq çıxış yolunu necə görürük? Gəlin, reallıqdan danışaq. Qripik indiki dövrdə heç kim o qədər də ciddi xəstəlik kimi qəbul etmir. Və bir balaca qrip olan kimi gedirik aptekə və ən güclüsünü, hansıdır o toz şəklində olan dərman. Onu alırıq, gətiririk, evdə qarışdırırıq, içirik, üstündən də bir zoğallı çay içirik. Yatacım, sabah heç nəyim qalmayacaq. Yəni, çox hallar olur, mən praktikadan danışıram. Məsələ, alınmış dərman başqa fəsad verib xəstədə. O bilmir, mədəsində bəlkə onun yanaşıb başqa bir xəstəliyi var, simptomsuz özünü göstərib. Onu ağırlaşdırır və yaxud da allergik fon yaradır. Həkim təyinatı olmadan, kör təbii, hər hansı bir dərman müalicəsinə getmək düzgün deyil. Yəni, o deyim var, qripi influenza virusundan söhbət gedir. Müalicə etsən, bir həftəyə keçəcək, müalicə etməsən, 7 günə keçəcək. Mahiyyət nədən ibarətdir? Bu bizim hüceyrəmizdir, düşünün, sadəcə bir hüceyrəmizdir. Və bu virus, bu hüceyrənin içində, o qabığından içəri girir, o sitoplazma dediyimiz o mayeli hissədədir, oradadır. Bizim qəbul etdiyimiz antibiotiklər isə bu hüceyrənin membranından içəri keçə bilmirlər. Onlarda o qabiliyyət yoxdur. Virus isə buradadır. Bəs necə çıxardaq o virus oradan? Bu hüceyrəyə mütəmadi olaraq maye daxil olur və maye xaric olur. Hüceyrə belə yaşayır. Biz bol maye qəbul edərsək, daha çox maye qəbul daxil olacaq, daha çox maye xaric olacaq. Və xaric, mən çox bəsit formada izah edirəm. Və hər çıxan mayenin içindən virusun xaric hüceyrədən xaric olmaq ehtimalı var. Bəli, bəli. Mən bir sual istəyərdim, səsləndirim. Siz rotavirusdan bəhs etdiniz. Buradan bu çox ciddi bir məsələdir. Fürsətdən istifadə edərək valideynləri də bu fikri yönləndirək. Demək olar ki, elə əksər valideynlər, uşaqda rotavirus var, deyək ki, ishal var, qusma var. Hərarət yüksəldisə, hərarət də o əlamətlərdən biridir, dərhal artıq antibiotika başlayırlar. Baxmayaraq ki, bu ishal ona görə baş verir ki, mikroflorada onsuz da bir pozunluq var. Bir, mikroflorada pozunluq olaraq ki, immun sistem zədələnmiş olur. İki, orqanizmin suyu mənimsəmə qabiliyyəti aşağı düşür. Çünki bilirik ki, içdiyimiz suyu bağırsaqlardakı o xovlar vasitəsilə sorulur. Və bu da baş vermədiyi üçün o maye formasında xaric olur. Antibiotik isə bunu onsuz da normal bir insanda da yarada bilir, o mikroflorani pozaraq. Çünki bioloji aləmə qarşı olan bir silahdır, düşünün, antibiotik. Orqanizmin təbii mikroorqanizmlərini öldürür və yenə də normalda ishal yarana bilər. Əfsus ki, bizim valideynlərimiz hərarət var deyə pozulmuş mikroflorası olan bağırsağa, uşağına yaxşılıq edirmiş kimi bir də antibiotika terapiya başlayırlar. Suspensiyalar şəkilində və yaxud da ki, fərqli formalarda. Və bu proses daha da şiddətlənir. İnyeksiya şəklində də olur. Çox fəsadlar eşidirik də, görürsünüz, allergik reaksiya verir, anafilaksiya gətirib çıxarır və s. Bayaq da qeyd etdiyim kimi, antibiotiklərin kör təbii təyinatı əgər bakterial fəsadlaşma yoxdursa, düzgün deyil. Yəni, bu həm mikroflorani pozur, onsuz da orada sorulma yaxşı getmir. Çıxan maye ilə yanaşı vacib mikroelementlər də çıxır. Kali çıxır, kalsi çıxır. Hansı ki, bu da sonra başqa fəsadlar verir, ürək yığılmalarına təsir göstərir, sinirlərin, yəni neuroların işinə təsir göstərir. Ona görə də yenə dediyim kimi, özü də ev şəraitində təyinatı yol verilməzdir antibiotiklərin. Gülşən xanım, mən istəyirdim ki, peyvəndlənmə mövzusunda da bir az danışaq. Çünki ətrafımda bəzi valideynlər var, mən bilirəm ki, onlar uşaqlarını ən çox peyvənddən qaçırdırlar. Yəni, istəmirlər ki, bu peyvəndin mənim övladıma heç bir xeyri yoxdur. Gəlin, bir buradan maarifləndirici mesaj ötürək ki, bu peyvənd bizim uşağımıza nəyə görə lazımdır? Qeyd edeyim ki, dövlət proqramı çərçivəsində həyata keçirilən uşaqlarda aparılan immunlaşdırma çox vacibdir.
yəni peyvənd. Ümumiyyətlə, bütün tibb müəssisələrində oktyabr ayından başlayır. Hər bir peyvəndin özünə məxsus vurulma dövrü var. Əgər hər hansı bir səbəbdən uşağı peyvənd vurulmursa, onu bir neçə gecikdirmək mümkündür, amma mütləq peyvənd aparılmalıdır. Burada polimelit, o cümlədən qeyd etdiyimiz virus infeksiyalar var, qızılcadı, su çiçəyidir, difteriya, mində pneumokok əleyhinə də aparılır. Bu peyvəndlər çox vacibdir bədənin immun sistemini aktivləşdirmək üçün. Xüsusən uşaqlar var ki, onlarda məsələn ürək qüsurlu uşaqlar var, hər hansı bir yanaşı xroniki bronx xəstəliyi olan uşaqlar var. Bu uşaqlara xüsusən vacibdir peyvəndlərin təyin edilməsi. Sadəcə olaraq valideynlər öz həkimi ilə, ailə həkimi ilə sıx təmasda olmalıdır. Çünki ola bilər uşağın allergik reaksiyası olsun, hər hansı bir peyvəndin tərkibinə qarşı olan reaksiya olsun və bəzi hallarda elə hallar olur ki, bu halda peyvəndə həmin gün eləmək olmaz. Yəni bu barədə sahə həkiminə məlumat verilməlidir. Tək uşaqlarda yox. Mən sizə deyim ki, böyüklərdə də peyvəndləmənin aparılması vacibdir. Xüsusən bu influenzaya qarşı aparılan peyvəndləmə. Belə deyək ki, düzdür. İnfluenza antigenləri davamlı olmur. Bədəndə yarandıqca o tez-tez genetikasını dəyişdiyinə görə vurulan peyvənddən sonra orqanizmdə yaranan immun cavab uzun müddətli olmur. Ona görə də xüsusən insanlarla işləyən, yəni müəllimlər, həkimlərin, müəyyən peşə sahibləri var ki, onların daha vacibdir bu. Amma orada bir məsələni nəzərə alaq ki, bu qrip dediyimiz virusun o qədər mutasiyası var ki, biz hansı mutasiyadan bəhs edirik, bu da çox önəmlidir. Bəli, ona görə də ona demək olar ki, hər il aparılması vacibdir. Yəni, hal-hazırda bizim dövlət səhiyyə məsələlərində də hər il qrip əleyhinə peyvəndləmə aparılır. Yəni, istəyən şəxslər gedib vurdurur. Uşaqlarda bu bir qədər daha məcburidir, yəni çağırılır, sahə həkimi əlaqə saxlayır, tibb müəssisəsinə dəvət edir, amma qrip əleyhinə peyvəndlənmə bu bir qədər könüllüdür, amma yenə də deyirəm, müəyyən peşə sahibləri var ki, bunlar vacibdir edilməsi bu peyvəndlənmənin. Necə ki, biz koronavirusa qarşı peyvənd vurdurduq. Şimal ölkələrinin bəzilərində olmuşam və orada insanların bir idman geyimində, İdman ayaqqabısında, o soyuqda çox rahat şəkildə şəhərdə gəzdiklərini şahid olmuşam. Və mənim kimi, belə deyək, daha isti ölkələrdən gələn insanlar, nisbətən isti ölkələrdən gələn insanlar o hərarətdə, o havada bir az daha üstdən geyinirik. Çünki biz o vəziyyətdə belə üşüyürdük. Çünki biz alışmamışıq ona. Onlar isə alışıblar. Deməli, buradan sual meydana çıxır ki, necə olur ki, onlara orada sətəlcəm olmurlar, amma biz burada bir mövsümümüz var, cəmi, o da əlbəttə payız və qış demək olar ki, iki mövsüm var, amma ikisini birləşdirsə, bir mövsümü də etsək, hansı ki, bu iki ay ərzində maksimum ən çox soyuq günlər keçir. Kənarında, onun xaricində istisnalar var, çoxdur. Bunu sonradan müşahidələr nəticəsində müəyyənləşdirdim ki, məsələ nəymiş? Məsələ bir insanın dəyişik, fərqli hərarətlərə birindən, yəni istidən soyuğa girməsidir. Məsələ odur. Yəni evimizi isti saxlayırıq, bayra çıxırıq, soyuqdur və üstümüzü geyinməmişik. Bu yetərlidir. Əgər Avropada ev şəraitindəki və Amerikadakı evdə hərarət neçə olmalıdır? Göstəricilərə baxsaq, burun tənəfüsünün normal olması üçün evdə Avropalılar 22 dərəcə Selsi olmalıdır, deyirlər. Amerika Birləşmiş Ştatlarında isə yuxarıda, Kanadaya doğru 18 dərəcə Selsi evdə olmalıdır. İndi gəlin, düşünək, 18 və 22 dərəcə Selsi bizim üçün ümumiyyətlə, normal hesab edilirmi? Yəni, biz 22 dərəcədə evdə otururuq, bizim evimizdə mütləq 25-27 dərəcə Selsi hərarət var və biz oradan çıxırıq 18-16 dərəcəli 15 dərəcəyə və biz ona görə də sətəlcəm ola bilirik. Əgər biz uşaqlarımızı il ərzində orta otaq temperaturunu normal etsək, yəni 22 dərəcə Selsi öyrəşdirsək, onları o qalın geyimlərlə üzərlərini örtməzsək,
Onlar nə payızda sətəlcəm olarlar, nə qışda sətəlcəm olarlar. Bunu olmayacaqlar. Bu, yəni, hava şəraitinin, hava şərtlərinin dəyişməsi mərhələli bir şəkildə, adaptasiya olunmuş bir şəkildə davam edir. Bir anda isti bədən 37 dərəcə, 36.6 bizim bədən hərarətimizdir. Buradan bunun üzərinə biraz da o geyinirik. Sonra biz çıxırıq bir anda 18 dərəcə, 17 dərəcəyə və nə olur, mənə istidir, bunu çıxartdım. Və avtomobilimdə qaldı üst geyimim. Axşama hazırlıq və iki gündən sonra o mürəbbələr artıq masanın üzərinə gəlir. İş buradadır. Hərarət neçə olmalıdır ki, hərarət bədənin, orqanizmin ətraf mühitlə mübarizəsinin, belə deyim, immuniteti açıqlamasını deyim, bir əlamətidir. 36-dan biraz yuxarı qalxdısa, 37-dən biraz qalxdısa, hətta 37 oldu belə dərhal onu hərarət sağlayıcı dərman preparatlarına istifadə edir valideynlər. Neçə olmalıdır və bu hərarət anlamı nədir? Bunu valideynlər də izah edək. Tamamilə doğru buyurursunuz, doktor. Belə deyək ki, bir qədər temperatur qalxan kimi valideynlər təlaşlanır və başlayırlar müəyyən hərarət sağlayıcılardan istifadə eləməyə. Bu düzgün deyil. Çünki temperatur qalxmış orqanizmdə, həmin temperatur bir qədər həm virusa öldürücü təsir göstərir, həm də xüsusi iltihab mediatorlar var ki, onlar çıxır və orada yaranmış iltihab prosesin belə deyim də, əks hücum hazırlanır o temperaturda. Amma biz qızdırmanı kənardan saldıqda bunu orqanizm etməmiş olur. Ümumiyyətlə, müəyyən tövsiyələr var ki, 38 dərəcəyə qədər bacardıqca hərarət sağlayıcılardan istifadə edilməsin. Yəni, bunu ilə bol maye qəbulu ilə qeyd elədiyimiz kimi əvəz eləmək olar. 38 dərəcədən yuxarı olduqda hərarət sağlayıcılardan istifadə olması məsləhətdir. Baxın, valideynlər öz uşaqlarının qayğısına qalmaq üçün, eyni qeyd etdiyi kimi, evdə nə varsa o körpə uşaqlara hamısını geyindirirlər. Gəlin, ona da bir aydınlıq gətirək ki, əslində uşaqlarımızı necə geyindirməliyik? Nə çox qalın, nə çox nazik. Qeyd etdiyimiz kimi, çox nazik geyinmək, məsələn, qısa geyinmək, tutaq ki, hava soyuqdur, qısa nazik materialdan üst geyimi bu soyuq dəyməyə gətirib çıxarır. Həddindən artıq qalın geyim isə tərləmə və yenə də doktor dediyi kimi sətəlcəmə hazırlıqdır bu bir növ. Həm bədən dəri nəfəs ala bilmir. Dərinin bizim necə ki, tənəffüs sistemi ilə aldığımız nəfəs var. O cümlədən dərinin tənəffüsü də vacibdir. Yaxşı nəfəs alan dəri təmiz olur və orada o patogen bakteriyalar inkişafı üçün şərait yaranmır. Ona görə bu heç də düzgün deyil. Sanki uşaqlarımızı bəzən valideynlər olaraq kosmosa göndərəcək mi? Kosmonaft geyimində belə bu şəkildə bayraq buraxdıq. Bu arada biz, əziz tamaşaçılar, proqramın axarı boyunca geyim mövzusuna toxunacaq. Diqqətli olun. Həm də mövsümdə baş verəcək allergiyalardan danışmaq istəyirik. Ona görə də studiyamıza allergoloq Nigar Təhməzovanı dəvət edirik. Buyurun. Nigar xanım, xoş gəlmişsiniz. Biz az öncə mövsümü xəstəliklərdən danışırıq və yuxarı tənəffüs yolu infeksiyalarından bəhs etdik. Burada tonzilitlərdən bəhs etdik, faringitdən, laringitdən, bronxitdən, hətta pneumoniyadan danışdıq, sətəlcəm dedik. Amma bu xəstəliklərin yaratdığı simptomlar deyək, əlamətlər deyək, bəzən allergik fonda da ola bilər. Məsələn, öskürmə, asqırma, burundan bir axıntında olması, gözlərin sulanması, yaşarması və s. və ilaxırı. Gəlin, bu səfərdə sizin baxış bucağınızdan bu məsələni qiymətləndirək. Mövsümə allergiyalar dedikdə nəyə başa düşürük? Hər mövsümə xas müəyyən allergik reaksiyalar var, allergik xəstəliklər var. Mart ayından tutmuş, yəni yaz aylarından tutmuş başlayaraq soyuq aylara qədər və soyuq aylarda davam edən. Deməli, hər mövsümdə, məsələn, mart, aprel, may aylarında ağac tozlanmasına qarşı allergik reaksiyalar olur və bunun özünə xas əlamətləri, xüsusiyyətləri olur. Dediyiniz kimi, burunda axıntı, asqırma tutmaları, gözlərdə yaşarmalar, öskürmələr, kiçik-kiçik öskürəkdən başlayaraq aşağı tənəfüs yollarına keçən bəlğəmli öskürəklər belə ola bilər, quru öskürəklər ola bilər. Yay aylarında çəmən otlarının, ambroziya çəmən otlarının tozlanması ilə bağlı allergik reaksiyalar ola bilər. Bunlar eləcə eyni saydığım kimi asqırma tutmaları, gözlərdə qızartı, axıntı, qulaqlarda qaşınmalar, dil dodaqda, damaqda qaşınmalar,
burun hədsiz dərəcədə burnun qıcıqlanması və qaşınması, asqırma tutmaları ilə yanaşı baş ağrıları, baş gicəllənmələri də gətirə bilər və dərə əlamətləri, dəridə səpkilər, xırda səpkilər, xəritə şəkilli böyük səpkilər, övrə adlandırdığımız səpkilərdir. Mövsümə uyğun olaraq soyuq gəlir, payız ayı gəlir və orada soyuqla əlaqədar allergik bronkitlər, astma daha çox kəskinləşir. Soyuğa olan reaksiyalar, bura həm də dərə əlamətləri də aiddir. Məsələn, soyuğa qarşı övrə var. Bunu qeyd edeyim ki, insanlar başa düşmürlər. İstidən soyuğa keçəndə və evdən bayıra çıxanda, doktor soyuğa çıxdım, birdən-birə bədənim səpdi, qızardım, elə bildim temperaturum qalxır. Yəni, belə əlamətlər kimi özünü biruzə verir. Və qidalar. Hər mövsümün öz qidalanması, öz rasionu var. Yeni meyvələr çıxır, yeni tərəvəzlər çıxır. Bayaq siz mürəbbə qarışdırdınız, amma limonlu mürəbbə qarışdıranlar var, hamısı bir yerdə qarışdıranlar var. Daha güclü olsun deyə. Hə, allergik bomba deyə hazırlayırlar özlərini. Bu cür qidalarla da bağlı mövsümü allergiyalar olur. Qış aylarında eləcə də nəmişliyin artması, məsələn, payız ayında yağışlar yağır, nəmişliyin artması ilə əlaqədar nəmişlik göbələklərinə qarşı allergik reaksiyalar olur. Bu, eləcə yuxarı tənəfüs yollarında, eləcə də aşağı tənəfüs yollarında öz əlamətlərini biruzə edir. Biz bu mövzunu daha geniş formada danışacaq, amma indi verilişimizdə qısa bir ara olacaq. Daha sonra yenidən birlikdəyik. Davam edirik və bugünkü mövzumuz mövsümü xəstəliklər və əsasən payız mövsümündə baş verəcək allergiyalardır. Nigar xanım, gəlin oradan davam edək ki, payızda ən çox hansı allergiyalar baş qaldırır? Havaların soyunması orqanizm üçün, yaydan çıxan orqanizm üçün bir zərbədir. İmmun sistemimiz zəiflədikcə allergik fon artmağa başlayır və hər bir qidaya, hər bir mikroba, virusa qarşı bizim dirəncimiz azalır. Doktorumuz qeyd elədi, yəni infeksion xəstəlikləri qeyd elədi, mən də allergik xəstəlikləri toxunum. Allergik komponentin üstünlüyü ilə olan bronkit və astma vardır. İnfeksion komponentin üstünlüyü ilə olan bronkit və astma vardır və qarışıq tipli astma vardır. Qarışıq tipli astma ən çox soyuq ayların başlaması ilə daha çox biruzə verir özünü. Həm allergik komponent, həm də infeksion komponent, yəni virus və ya infeksiya qoşulur və ağırlaşmalar olur. Astmada bildiyimiz kimi bronxların iltihabı xəstəliyidir ki, xroniki iltihabı xəstəlikdir. Bronxlarda ciddi sıxılma olur, xəstələrdə ciddi təngi nəfəslik, ciddi boğulma tutmalarına gətirib çıxardır. Və soyuq aylarında xəstələr demək olar ki, astma xəstələri kütləvi şəkildə astma tutmalarına məruz qalırlar. Onun üçün doktor peyvəndin önəmini demişdi, mən də bir daha qeyd edim. Qrip virusuna qarşı ümumiyyətlə peyvənd önəmli bir şeydir. Soyuq ayları yaxınlaşdıqda allergik xəstələrin peyvəndlənməsini çox məsləhət görürəm. Allergik komponent olarsa belə, üstəlik infeksion komponentin qoşulmaması üçün və astmanın, bronkitin daha da ağırlaşmaması üçün biz peyvəndlənməyə önəm verməliyik. Uşağımız öskürürsə, biz onun allergik bir öskürək olduğunu, yoxsa bir soyuq dəymədən baş verdiyini necə ayırd edə bilərik? Bunun üçün xüsusi qan testləri, xüsusi testlər vardır ki, tibbi testlər vardır ki, bunlardan istifadə olunmalıdır. Yəni, biz bunların nəticəsini gördükdən sonra xəstəyə diagnozunu deyirik. Öz başına hər öskürəkdə antibiotik vermək olmaz. Allergiyada deyib keçib də antihistaminik və ya başqa preparatlarla müalicə etmək olmaz. Öskürək varsa, gücləndirmək üçün hər hansı bir zəncəfilli, limonlu və mürəbbəli çayları aşırı dərəcədə istifadə etmək də olmaz. Çünki əgər bu öskürək allergik fonda olarsa, onda təbii ki, daha da artıracaq. Ən çox da valideynlərimiz limon və sitrus bitkilərinə vitamin C tərkibli olduğuna görə limon və sitrus bitkilərinə daha çox üstünlük verirlər. Bunlar da allergik fonda olan öskürəyi və ya
burun axıntısını, gözlərdə yaşarma, qızarmanı daha da artırır. Bunun üçün çox bir qəliz bir qan testləri lazım deyil. Sadə bildiyimiz qan testləri ilə belə, deməli, qan elementlərinin hansının yüksək aşağı olması ilə belə allergik fonun yüksək olduğunu və infeksiyanın orqanizmin daha çox təsiri olduğunu biz müəyyən edə bilirik. Və düzgün istiqamətdə çox qısa bir zamanda nəticə alırıq. Burunda axıntı dedik, gözlərdə sulanma, yaşarma dedik, öskürəkdən danışdıq, asqara. Bunlar hər iki problemin əlaməti ola bilər. Yəni, həm allergik fonda ola bilər, həm də altta yatan bir patoloji bir dəyişiklik var. Orqanik xəstəliyin əlaməti ola bilər. Gəlin birinci bu pasiyentləri yaş qrupuna bölək. Çünki uşaqlar var, uşaqların allergenləri dediyimiz bir çox valideynlərin məlumatsız olduqları o qidalar var. Bu bir. İndi evdə heyvan saxlayan insanlar və s. bunları qoyuram bir kənara. O müzakirə mövzusu deyil, onsuz da o ayrıca bir mövzudur. Orada o ehnakok sistinə qədər girib çıxa bilərik. Qidalardan danışaq, qidalardan. Evdə uşaqlara müəyyən yaşlarda bilirik ki, daha alt qruplarda, yaşlarda hansısa qidalar olmaz. Böyüklərdə hansı qidalar olmaz və yetişkin insanlarda hansı qidalar olmaz. Bunlardan biraz daha bəhs edək və tozlanmadan bəhs olundu ki, bu mövsümdə tozlanma, yazda daha çox tozlanma olur və bu daha çox aşırı dərəcədə problem yaradır. Biz bunu allergenlərdən biraz bəhs etməyimizi istəyərdim ki, insanlar bu istiqaməti alsınlar, tamam, məndə bu problem var. Mən bunu bilirəm və bu öhdəsindən gələ bilmirəm. Çünki davamlı şəkildə yanlış istiqamət alıram. Elə bilirəm ki, bu əlamətlər məndə yuxarı tənəffüs yollarının infeksiyon xəstəliyidir. Gedirəm həkim infeksionistə. O da başlayır, müayinələr nəticəsində səndə heç bir şey yoxdur deyir. Amma mən, hər kəs gedirmi, yəni mən gedirəm deyən varmı? Evdə dərhal antibiotikdən istifadə edənlər kim? Bəlğəm gətirici istifadə edən kim? Qatıb qarışdırırlar aləmi bir-birinə. Burada artıq bilinmir ki, problemin altında siz deyən məsələ yatır, yoxsa Nigar xanım, siz deyən məsələ yatır? Bir şəxs üçün bir maddənin, bu qida ola bilər, içəcək, yəni qida halında, maye halında bir şey ola bilər və ya tozcuq ola bilər. Elementar geyindiyimiz geyim ola bilər, oturduğumuz divanın parçası ola bilər, hər bir şey ola bilər. Bir orqanizm o maddəni qəbul edir, orqanizmi qəbul edir, amma başqa bir orqanizm qəbul etmir. Bu individualdır. Mənim bir şeyə allergiyam, məsələn, bir qidaya allergiyam ola bilər, amma sizin və ya başqasının yox, ondan kilolarla da yesə, individualdır. Kilolarla da yesə, məsələn, ona təsir eləmir. Fərdi allergik komponent var ki, bu bir orqanizmin, deməli, orqanizmdə olan hüceyrələrimiz o maddəni, o qida maddəsini qəbul etmir və bəzi əlamətlər ortaya çıxır. Yəni, kimi də temperatur qalxa bilər, yəni bu da halda ola bilər allergiyadan, kimi də güclü səpki halında, xəritə formasında, kimi də nöqtəvarix səpkilər halında, kimi də burun axıntısı, gözlərdə axıntı, baş gicəllənmə, ürək bulanma, ishal halı, bu cür halları ola bilər. Bu, sırf spesifik allerginə aid olan bir şeydir. Biri də var ki, qıcıqlandırıcı qidalar. Bu qidaları bütün insanlar çox istifadə etsə, orqanizmdə depolaşsa ki, ən çox uşaqlar bunu, məsələn, sayını bilmir, kontrolünə aparmaq olmur. Bu qidalar var ki, bu qidalardan çox istifadə etdikdə istənilən insan, yəni genetik olaraq allergik xəstəlikləri olmayan bir insan allergik reaksiyaya məruz qala bilər. Məsələn, bu qidalara nələr aiddir? Aşırı istifadə etməyəcəyimiz qidalar siyahisi. Çiğ halda soğan, sarımsaq. Çox istifadə etməyimiz məsləhət görülmür. Sirkə, yeməyi sirkənin çox qatılması. Bal, doşab, qıcıqlandırıcı qidalar siyahisinə aiddir. Meyvə quruları aşırı istifadə etdikdə allergik reaksiyaları gətirib çıxarda bilər. Çəkilmə soklar, məsələn, çəkilmə meyvə şirələri. Alınma meyvə şirələri, spirtli və qazlı energetik içkilər. Spirtli içkilər ən çox alovlandıran içkilər siyahısına aiddir.
allergik reaksiyonu en çok alavlandıran. Konservler, konservantlar, konserv şəklində olan deməli, həm qida məhsulları, həm toz şəklində olan məhsullar, içəcəklər, məsələn, su ilə qatılacaq içəcəklər də bura aiddir. Mövsümü meyvələr var ki, onlar da bura aiddir. Hər mövsümə uyğun öz meyvəsi var. Məsələn, indi təzəlikcə üzüm və nar çıxıb. İndi mövsümüdür deyib, həddindən artıq çox istifadə etsəniz, genetik olaraq allergik bir xəstəlik olmasa belə, məsələn, nə atamda var, nə anamda, nə nənədə, nə babada var. Amma mən çox yedim, oldu. Niyə oldu? Hayatımda birinci dəfədir. Mümkündür. Yəni, olması mümkündür. Çox istifadə etdikdə olması mümkündür. Çipsi, suxariki, şokoladı uşaqlara, məsələn, bunun kontrolü mütləq şəkildə aparılmalıdır. Hansı formada qadağalar qoyulacaq, həftədə bir dəfə. Pomidor. O tutma və acı, hədsiz baharatlı qidalar. Bunlardan da çox istifadə edəndə, istiot, məsələn, kimisi deyir arıqladır, kimisi deyir immun sistemi qaldırır. Kimisi de deyir ki, mədəmizi məhv edir. Mədə məhv edir və allergik fonu artırır. Doktor, siz də bizim söhbətimizə qoşulun və altda yatan xroniki yuxarı tənəffüs yolları xəstəliyi olan insanlar nələrə diqqət yetirməlidirlər? Necə deyirlər, hər şey çox yaxşıdır, amma qədərində, miqdarında. Yəni, mən bayaq qeyd elədim ki, qidada müəyyən şeyləri üstünlük verilməsi, amma yenə də doktor demişkən, onların həddindən artıq istifadəsi yanaşı bizim kliniki olaraq xəstədə görmədiyimiz yatmış xəstəliklərin aktivləşməsinə gətirib çıxara bilər. Məsələn, əgər xəstədə mədə bağırsaq sisteminin qastrit, xora kimi bir xəstəliyi varsa, qıcıqlandırıcı təsirə malik olan hər hansı bir qida onu aktivləşdirəcək və praktiki olaraq rast gəlinib xəstə birdən-birə mədə bağırsaq qanaxması ilə xəstəxanaya gətirilir. Heç vaxt mədəsindən şikayəti olmayıb, amma daimi fast food yeyir və qazlı içkilərdən istifadə edir. Xüsusən cavanlarda bu çox rast gəlinir. O cümlədən immun sistemə təsir göstərən bəzi preparatların qəbul edilməsi. Yəni, hansısa bir reklamdan görür, adını çəkmək istəmirəm, bir dərman preparatıdır, biz ona immunostimulyator deyirik. Bu, qəbul edeyim, hamı işdə qrip olur, qohum əqraba, hamı qrip olur, mən tez-tez xəstələnməyim və nəzarətsiz qəbul olunan immunostimulyatorlar bəzi immun xəstəliklər, xüsusən reumatoloji xəstəliklər var. Məsələn, reumatoidin artritdir, sklerodermiya, hətta düyünlü periartrit, belə bir xəstəliklərin aktivləşməsini gətirib çıxarır. Xüsusən uşaqlarda analar bildi-bilmədi belə immunostimulyatorları istifadə etdikdə və bir müddətdən sonra uşaqda görürsünüz ki, o xəstəlik üzə çıxdı. Yenə heç valideyində yoxdur, yaxın qohum xətti ilə nənə-babada yoxdur, amma uşaqda reumatoidin artrit başlayıb. Buna görə diqqət etmək çox vacib şərtdir. Təşəkkür edirik geniş açıqlama üçün və mövsümün xəstəliklərdən danışırıq və deyirik ki, burada biz nə yediyimizə, içdiyimizə mütləq diqqət etməliyik, hətta geyindiyimizə belə diqqət etməliyik. O mənada ki, müxtəlif parçalardan istifadə olunur, geyim tikilir və biz onları heç də diqqət etmədən gedib alırıq. Bu, bizim verilişimizin bundan sonraki mövzusudur ki, parçaları necə seçməliyik, onlar bizim orqanizmimizə hansı mənfi təsirlər göstərə bilər. Gəlin, sujetdən mövzu ilə tanış olaq, daha sonra davam edəcəyik. Bəzən geyim seçərkən, həmin paltarın hazırlandığı parçanın keyfiyyətindən çox onun görünüşü ilə maraqlanırıq. Lakin bu düzgün yanaşma deyil. Çünki geyimlərin tikilişində istifadə olunan parçalar sağlamlığımıza düşündüyümüzdən də çox zərər verə bilər. Belə ki, həssaslığı yüksək olan sintetik geyimlərdən istifadə edərkən dərdə bəzi dəyişikliklər əmələ gəlir. Çünki sintetik materialdan hazırlanan geyimlər tərləmənin qarşısını alaraq bədən temperaturunu yüksəldir. Həmçinin dərinin nəfəs almasına maneət törətdiyindən sızanaq, göbələk və digər müxtəlif xəstəliklərə səbəb olur. Buna görə də tamamilə sintetik tərkibdən ibarət, ləkə götürməyən, süni dəridən hazırlanan və qırışmayan geyimlərdən uzaq durmaq lazımdır. Almamalı olduğumuz digər geyimlər isə neylon, süni kauçuk tərkibi daha çox olanlardır. Eyni ilə tünd rəngli paltarlar da sağlamlıq baxımından o qədər də faydalı hesab olunmur.
Bunun yerine pambıq, ipek, ketan vs. kimi təbii materiallardan hazırlanmış geyimlere üstünlük vermeliyik. Digər tərəfdən uşaqların immun sisteminin inkişafını nəzərə alaraq onlar üçün paltar seçərkən daha diqqətli olmalıyıq. Bundan əlavə təzə paltar aldıqda onu geyinməzdən əvvəl yaxşıca yumaq lazımdır. Çünki bu geyimlərin köhnəlməməsi üçün bəzi kimyəvi maddələrdən istifadə olunur. Xüsusən qırışların yaranmaması və kif inkişafının qarşısının alınması üçün formaldehid qatran adlanan qaz halında olan rəngsiz maddədən istifadə olunur ki, bu da dəridə səpkilər və allergik reaksiyalar yaradır. Ona görə də geyim seçərkən, onun görünüşündən çox hazırlandığı materiallara diqqət yetirməliyik ki, sonradan xoşa gəlməz hallarla qarşılaşmayaq. Parçalardan danışırıq və parçaların xeyirli və zərərli tərəflərini danışırıq. Bizim orqanizmimizə hansı parçalar zərər vura bilər? Bax, o parçalardan daha geniş söhbət açacağıq. Və bir xanım olaraq mən demək istəyirəm ki, məncə xanımların psixologiyasında belədir ki, onlar gözəl görünmək istəyirlərsə, doktor, geyinəcəklər. Elə zərərli olan parçanı da geyinəcəklər. Mənə görə, ona görə bu mövzu burada daha çox maarifləndirici olacaq ki, ay xanımlar, təkcə gözəl görünməyə ehtiyac yoxdur, həm də sağlam qalmaq mütləqdir. Üç seçim var. Rahat olanı geyinmək lazımdır, sağlam olanı, sağlamlıq naminə geyinmək lazımdır, yoxsa gözəllik xətirə geyinmək lazımdır. Bax, bu üçünü burada elə qiymətləndirsək yaxşı olar. Bəli, ona görə də studiyamıza əmtəşunas, İqtisad Universitetinin Mühəndislik və Tətbiq Elmlər Kafedrasının baş müəllimi Vüsalə Müsayevanı dəvət edirik. Buyurun. Vüsalə xanım, xoş gəlmişsiniz. Çox sağ olun. Gəlin, elə keçək biz parçaların yanına. Əvvəlcə, gəlin oradan başlayaq ki, ümumiyyətlə, insanlar yaxşı parçanı necə seçə bilərlər ki, bax, bu yaxşı parçadır. Doktorumuzun dediyi kimi, ilk olaraq həmin geyimin yaxşı olar ki, gigiyenik xüsusiyyətlərinə diqqət edək. Yəni, bu gigiyeniklik də həmin geyimin hazırlandığı parçalardan asılıdır. Parça ümumiyyətlə, hamımız bilirik, toxuculuq materialıdır və onun istehsalında liflərdən, müxtəlif mənşəli liflərdən istifadə olunur. Bu liflər təsnifat şəklində öyrəndikdə, hər birimizin tanıdığımız, bildiyimiz təbii mənşəli olan liflərdir. Təbii mənşəli liflərdə bitki və heyvanat mənşəli olan lif qrupuna bölünür. Digəri isə kimyəvi liflər qrupudur ki, o da öz daxilində iki qrupa ayrılır, sintetik və süni liflər. Bitki mənşəli liflərdən pambıq və kətan lifləri. Pambıq və kətan liflərini daha çox isti mövsümlərdə biz istifadə edirik, düzdürmü? Pambıqdan hazırlanmış parçalar, o cümlədən geyimlər, bu parçalardan istehsal olunan geyimlər daha gigiyenik hesab olunurlar, gigiyenik tələbə cavab verirlər, higroskopikdirlər. Ona görə də onlar orqanizm üçün heç bir zərər toxundura bilməzlər. Yun parçalardan söhbət açaq. Qışda ən çox istifadə etdiyimiz onlardır. Qış fəslində isə hər birimiz bilirik, yun parçalara üstünlük verir. Daha doğrusu, təmiz yun parçalar çox azdır. Belə deyək, az nə mənada ki, yun lifinin özünün bir xüsusiyyəti var ki, yun lifi forma saxlama qabiliyyətinə malik deyil. Yəni, estetik baxımdan həmin yundan, təmiz yundan hazırlanmış geyim gözəl görünmür. İki şarf almaq istəyirik. Bunu da əlimizə götürürük. Məsələn, hansına baxaq ki, bu pambıqdır, bu sintetikdir, necə ayırt edək? Gəlin, onu başa salaq. Süni liflər sintetik liflərdən daha təbiilərə yaxındılar xassəcə. Niyə? Çünki süni liflərin misal olaraq viskoz, hamımız eşitmişik, viskoz lifləri var, asetat lifləri, triasetat lifləri, misli amoniak lifləri. Bu liflərdən hazırlanan parçalara bunlara süni ipək də deyirlər. Məsələn, bu süni ipəkdir. Görürsünüz necə də ipək kimi parlayır, hətta bəzən bu cür parçalara hamımız öz aramızda bunlara atlas parçalar deyirik. Ancaq əslində bu atlas parça yoxdur. O toxunmanın adıdır, parçaların toxunuş adıdır. Atlas toxunuşla, baxırsınız, atlas toxunuşla, deməli, süni lif olan asetat lifindən
toxunmuşdur və bu formada bu ipəyi xatırladır. Ancaq təmiz, xalis ipək isə istifadə etdiyimiz bizim öz məhsulumuz olan kəlağaylardır. Fikir vermişsinizsə, o kəlağaylarda ipəkdir. Onların ölçüsü, məsələn, bu deməli, deyək ki, şərfdən böyük, iki dəfə, hətta üç dəfə böyük olmasına baxmayaraq, biz onu qatladıqda o həddindən artıq kiçik bir həcmə gəlir. Siz söylədiniz, o parçaların xüsusiyyətlərini dediniz, onların fərqlərindən bəhs etdiniz. Amma mənim xatirimdədir, Nigar xanım az öncə bir allergoloq kimi, mütəxəssis kimi orqanizmin individual olaraq bunlara yanaşdığını söylədi və məsələ geyimə qarşı da bir allergik reaksiyalardan bəhs etmiş oldu. Mən istəyərdim elə bu yeri gəlmişkən sizi buradan dinləyək. Müəyyən parçalar var ki, onlar tərkibində, məsələn, yun parçalar. Tərkibində ev tozu genəsi dediyimiz bir genə var. Onu saxlayır, tutur tərkibində, toz yığır. Ev tozu genəsi ən çox yunda, tükdə, bu eləcə də üst örtüklərə də aiddir. Məsələn, yorğana, döşəyə, yastığa. Bunların tərkibində ya yundan, ya tükdən, ya qud kündən deyirlər bu olur. Əslindən qalsa bu individualdır. Məsələn, parçadır yun tərkibidir. Tərkibində ev tozu genəsini yığır. Və ona görə də yuxarı tənəffüs yollarına, aşağı tənəffüs yollarına təsir göstərir. Allergiyası olan xəstələri yundan istifadə etməyə məsləhət görmürük. Pambıq parçalardan istifadə etməyə məsləhət görürük. Eləcə də evdə, məsələn, ev tozu allergiyası olan insanlar yataq otağında müəyyən tədbirləri görməlidir. Onların pərdələri bir qatlı sintetik olmalıdır. Yorğan, döşək və balış sintipon tərkibli olmalıdır. Yataq örtükləri isə təmiz pambıq olmalıdır və həftədə bir dəfə ən azı yuyulub 60 dərəcədə ütlənməlidir. Bu tədbirlər allergiyası olan, ev tozu allergiyası olan xəstələrimizə aiddir. Qətiyyən yun jaket, yun belə deyək, gödəkçə və ya yun şarflardan istifadə etməməlidirlər, sırf pambıq geyinməlidirlər. Başqa bir parçalar var ki, geyimlər var ki, onlar sintetik geyimlərdir və mütəxəssisimiz qeyd etdiyi kimi onlar hava keçirtmir, nəm saxlayır və bizim dərimizdə olan müəyyən qədər tər ifraz olunur ki, onun qarşısını alır. Yəni, dəri bizim ən böyük orqanımızdır, nəfəs alır. Nəfəs ala bilmir və orada yerli olaraq allergik reaksiyaları gətirib çıxardır. Bunlar ekzem tipli yaralar, səpki tipli yaralar, müxtəlif xəritə şəkilli səpkilər, övrə tipli səpkilər bu cür səpkilərə gətirib çıxardır. Yəni, yenə də qeyd edirəm ki, elə insanlar var ki, onlar sintetika geyinirlər, sintetik tərkibli maddələr, paltarlar geyinirlər və heç bir allergik reaksiya ilə qarşılaşmırlar. Amma əksər insanlar sintetik tərkibli geyimlərdən sonra əziyyət çəkirlər. Müsələ xanım, dar rezin tərkibli geyimlər var. Gəlin, biraz onlardan danışaq. Aha, deməli, rezin tərkibli, bəli, belə deyərdim, dartılan parçalar var ki, burada onun bir nümunəsi var, dartılan parça nümunəsi var. Fikir veririk və elastikliyi biz özümüzdə çox rahatçılıqla hiss edirik. Deməli, bu dartılan parçanın niyə məhz belə elastik xüsusiyyət almasına səbəb nədir? Niyə elastikdir bu? Bu, ola bilər ki, pambıqdan olan material olsun və pambıq lifinin içərisinə elastin adlanan digər kimyəvi lif qatılsın. Həmin elastin lifi, bax, bu gördüyümüz parçaya elastiklik verir. O cümlədən bir daha çox gənclərimizin, o cümlədən orta nəslində, deyərdim ki, üstünlük verdiyi cins parçalar, cins geyimlər, şalvarlar var ki, fikir vermişsinizsə, onlar müxtəlif parçalardan olurlar. Yəni, hansı cəhətdən müxtəlif? Elələri var ki, siz deyən kimi tam bədən formasını alır, dartılan elastik olur. Ancaq elələri də var ki, parça şəkli, heç bir dartılma yoxdur. Cins əslində o parçalar təmiz pambıqdan, dartılmayan cinslər təmiz pambıq materialdan hazırlanır. Adətən
deməli, hamilə qadınlar da həmin materialdan olan geyimlərə üstünlük verməsi daha məqsədə uyğun hesab olunur. Ancaq dar, deyək ki, yapışan, elastik olan parçaların isə yenə də pambıq lifi və qeyd etdiyim kimi elastin adlanan liflərin qarışığından toxunan parçalardır. Məsləhətlidir ki, yay fəslində əgər pambıq lifi ilə qarışıq olan, baxırsınız yarlığa, yarlıqda viskoz lifi qarışığı varsa, ondan daha əminliklə, rahatçılıqla siz istifadə edə bilərsiniz həmin geyimlə. Niyə? Çünki viskoz lifi ağac sellulozasından alındığına görə o üzvi mənşəlidir və ağac sellulozasından müəyyən deyək ki, mürəkkəb prosesdir, müəyyən kimyavi emal proseslərindən keçirilir. Ancaq yenə də selluloza tərkibli olduğuna görə o bədəni müəyyən dərəcədə nəfəs almağa, dərinin nəfəs almasına, hava keçirtməsinə imkan yaradır. O cümlədən asetat lifi də, triasetat, asetat lifi də bunlar da pambıq bitkisinin sellulozasından alınır müəyyən kimyəvi emal üsulu ilə. Ancaq sintetik liflərdən isə qəti şəkildə, yəni tamamilə sintetik olan materiallardan geyimdən istifadə eləmək məsləhətli deyil. Hər birimiz bunu müşahidə etmişik. Allergiyadan başqa, adi görürsünüz onlar geyərkən nə olur? Elektriklənmə baş verir. Sadəcə allergiya deyil. Misal üçün, mən xatırlayıram, universitet illərində ginekologiya kafedrasında müəllimlər gənc tələbə xanımları görəndə ki, onlar çox belə kip, dar geyimlərlə gəliblər, heç onlara xoş gəlmirdi o. Və deyirdilər ki, bir zaman sonra fərqli problemlərlə qarşımıza çıxmaq ehtimalınız var. Belə geyinməyin. Yəni, dar kip geymək və yeniyetmə vaxtlarında, tələbəlik dövrlərində və yaxud da uşaqlarda, inkişafda olan bir orqanizmdə hansı problemlər yarada bilər? Birinci mən onu qeyd eləmək istəyərdim ki, geyim gözəl olmalıdır, rahat olmalıdır və sağlamlığa ziyan verməməlidir. Hər üçü birində olmalıdır. Hər üçü birində olmalıdır, bacardıqca təbii ki. Geyimin orqanizmə hansı mənfi təsirləri ola bilər? Birinci, sizin dediyiniz məsələyə toxunsaq, çox həddindən artıq çox dar geyimlər. Hətta uşaq yaşlarından valideyn buna fikir verməlidir. Şalvarların, yaxud da ətəklərin çox dar geyinməsi çanaq sümüklərinin formalaşmasına təsir göstərir. Bu, ilkin olaraq istər qız, istər oğlan uşaqlarında bədənin düzgün inkişafına mane olur. Ona görə də dar çanaq problemli qızlar həddindən artıq çoxdur. Bu da bilirsiniz ki, gələcəyin analarıdır, müəyyən bir fəsadlara gətirib çıxarır. Həmçinin çox dar geyim orada qan dövranını pisləşdirir. Çanaq orqanları, yəni sidik cinsiyyət üzvlərinin müəyyən xəstəliklərinə gətirib çıxara bilir. Bu, həm onların müəyyən deformasiya uğramasına, tutaq ki, uşaqlığın sağa və sola əyilməsi, bu da bilirsiniz ki, hamilə qalma ehtimalını azaldır. O cümlədən müəyyən bakterial fəsadlaşma, məsələn, sistit və s. sintetik geyimlərdə ki, istifadə olunan, indi bizim mütəxəssis daha yaxşı bilər, kimyəvi maddələr ki, istifadə olunur o geyimlərdə. Onlar yaxşı, mən bildiyim qədər yaxşı xopmur. Yəni, təbii maddələr onu daha yaxşı xopdurur. Yuyanda görsüz çıxmır onun rəngi. Amma bu sintetiklərdə o çıxır. Bu, dəridən sorulmuş həmin kimyəvi maddələr toksiki təsir göstərir. Allergik təsirlə yanaşı. Toksiki təsir də göstərir. Ergonomik tələbə cavab vermək geyimin, bu o deməkdir ki, yəni tam insan o geyimdə özünü rahat hiss etməlidir. Təşəkkür edirəm, Sarı xanım. Qeyd edək ki, bugün biz mövsümün xəstəliklərdən, allergiyalardan və bu allergiyalara səbəb olan geyimlərdən danışırdıq və studiyamızın qonaqları terapevt Gülşən Seyidova, həkim allergoloq Nigar xanım Təhməzova, MTŞ-şünas Müsailə Müsayeva idi. Bu mövzumuzu tamamlayırıq. Amma indi verilişimizdə qısa bir ara olacaq. Daha sonra yenidən birlikdəyik. Bəli, biz söhbətimizi davam edirik və artıq biz bu andan etibarən ekranlara daha da diqqətlə, bax belə kilitlənmənizi hiss edəcəyik. Çünki mövzumuz artıq dillər əzbəri olan, qulaqların çox-çox eşitdiyi və 2020-ci, 2021 və 2022 artıq 3-cü ildir. 2020, 2021 və 2022-ci il, 3-cü ildir ki,
hələ də bu dünyada, baxmayaraq ki, 2019-cu ildən başlayıb, tüğyan edən və pandemiyaya səbəb olan COVID-19, yəni koronavirus 2019 açıqlaması bundan ibarətdir. Bundan bəhs edəcəyik. Əslində qalsa bir təcrübə idi, keçdik və hər nəslin nümayəndəsində nəsib olmur ki, o bir pandemiya dönəminə gəlsin, çıxsın. Bu, arzu olunan bir haldırmı? Arzu olunan hal deyil, əlbəttə ki. Amma biz düşünürəm ki, bəzi məlumatları da özümüzdə təkmilləşdirə bildik. Orqanizmimizin immun qabiliyyətini biraz da daha yüksəldə bildik, təkmilləşdirdik. Və məlum oldu ki, sən demə, bu viruslar, yəni daha öncə influenza virusu var idi, onun növləri, müxtəlif ştamları var idi, buna biz qrip virusu deyirik. Sonradan əlbəttə SARS virusu var idi, 2012-ci ildə idi, yanılmıramsa, amma o çox böyük bir pandemiya dünya maşdabında səbəb olmadı. Amma bu səfər isə SARS-CoV-2 koronavirus kimi tanıdığınız bir virusun yaratdığı bir pandemiyadan bütün dünya, demək olar ki, bütün dünya əziyyət çəkdi və burada milyonlarla insan həyatını itirdi. Artıq üzərindən kifayət qədər zaman keçib və bu zaman ərzində biz, yəni biz dediyimiz həkimlər, səhiyyə, eləcə də Azərbaycan səhiyyəsi bir çox mübarizə üsullarını və eləliklə də bütün dünya səhiyyəsi, Ümumdünya Səhiyyə Təşkilatı bu virusla necə mübarizə aparmaq lazımdır və profilaktikası nədən ibarətdir? Yəni, bu haqda yeni istisli olanda o qədər də məlumatlı deyildi, amma artıq üzərinə zaman keçib. Laboratoriyalarda işlənilib, baxıblar ki, açıblar və baxıblar ki, nədir bu virusun tərkibi? Buna aid hətta peyvəndlər yaratıldı. Bu, vaksinasiyada iştirak etdik, biz də iştirak etdik vaksinasiyada və bu effektləri də görmüş olduq. Bu haqda məncə bir daha düşünürəm illər sonra belə danışılacaq, elə biz də bu verilişimizdə heç vaxt bu barədə danışmamışıq. Tibb verilişi olasan, pandemiya dönəmində olasan və koronavirusdan bəhs etməyəsən. Bəli, həqiqətən, doktor, siz doğru qeyd edirdiniz ki, dünyanın qlobal pandemiya dövrünü yaşadıq və hamımız bu virusla savaşırdıq. Maskalı müşahidə ilə biz açıq havada gəzirdik və heç vaxt əslində fərqində olmadığımız bir şey. Biz oksigeni maniə ilə qəbul edirik. Doğrudan bu bir sınaq idi, bu insanlar üçün bir sınaq idi və biz bu sınağı keçdik. Məncə, əlimizdə olanı daha da bugün dəyərləndiririk, məhz bu pandemiya sayəsində mi deyim, yoxsa əfsuslar olsun mu deyim, bilmirəm. Hər halda bugün koronavirusun indiki vəziyyəti haqqında danışacaq və studiyaya həkim infeksionist Natiq Əliyevi dəvət edirik. Buyurun. Xoş gəlmişsiniz, Natiq bəy. Xoş gəlmişsiniz, doktor. Ən çox pandemiyanın ən belə qızğın vaxtlarında biz həkimlər içərisində sizlər xüsusilə ixtisasınız olduğu üçün və mən çox buna şahidəm, kafiyə, mən buna şahidəm ki, məsələ Natiq doktor çalışdığı müəssisədə, o müəssisə tamamilə bu işlə məşğul idi və o müəssisədə ən aktiv o pasiyentlərlə çalışan, o mübarizədə, o savaşda vuruşan, belə deyək də, bir sözün məcazi anlamında. Əsgərlər. Bəli, həkimlər vardı, hansı ki onlar o xidmətlə, o savaşda, onlardan biri elə məhz Natiq doktor idi. O ki, xüsusi geyimlərdə o ağır pasiyentlərlə çalışan bir həkim olaraq, doktor, bu
pandemiya ilə bağlı nə qənaətə gəldiniz? Vurğuladığınız kimi bizim o dönəm keçirdiyimiz bir dönəm vardı. Hətta o dönəmin içinə bəzən biz öncə və arxa cərəbə... Siz evə də getmirdiniz. İlk 6 ay içində tamamilə biz təcrid olunmuşduq. Çünki nə ilə mübarizə aparacağımızı bilmirdik və nə ilə... Təbii ki, bilirdik, infeksiyon camiyası olaraq, mikrobioloji olaraq bilirdik nədir, hansı virusdan söhbət gedir. Çünki tibb camiyası olaraq bizim universitet dönəmindən bu virus mənşəli infeksiyalar içində adı keçir. Bu fəsil olaraq hansı növdür, RNT tərkibli viruslar, amma bugün bizim qarşımıza çıxan doktorun söylədiyi kimi hər nəslə qismət olmur pandemiyanı görmək, hətta endemiya, epidemiya kimlərin görmək qismət olmur və bizim bu dönəm təəssüflər olsun ki, amma qazandırdığı da çox şey oldu, pandemiyanı gördü və biz yeni virus, bunlarla pandemiyanı mübarizə aparmaq, protokollar, protokolların tətbiq olunması, xəstənin izlənməsi, bəzi həkim kontingentimiz vardı ki, ki sizlərlə bərabər İctimaiyyətə daim bunu məlumatlandırmaq, sosial media üzərindən olsun, televiziyalarda olsun, insanlarda panikaların yersiz, bəzən məlumat çoxluğunun belə özü doğru olmayan məlumat çoxluğundan insanlarda bir fikir qarışıqlığı yarada bilər. Bu yöndən də media tərəfindən də dəstək verməyə çalışırdıq. Ən azından doğru nədir onun üzərinə gedir. Çünki o qədər qarşımıza yanlış müalicələr, yanlış protokollar, tətbiq olunmayan dərman preparatları və nələr-nələr çıxdı ki, biz bu dönəmlə bir də 2 ildən sayırdıq ki, bu dönəm 2 il keçib artıq üzərindən. Təbii ki, bu yolda itirdiyimiz həkim yoldaşlarımız oldu. Təəssüflər olsun ki, çox yaxınlarımız oldu. Amma pisli və yaxşılı günlərlə bərabər biz bu pandemik dönəmi keçirdik. Həmimiz bərabər. Pandemiya dönəmi bitməyib. Bu, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən rəsmi surətdə bitilməyənə qədər, yəni göstəricilər, statistik göstəricilər, klinik vakalar normala gəlməyənə qədər pandemik dönəm öz aktuallığını qoruyur. Ən başda, ən ündə bizim fikrimiz bu olmalıdır. Amma ümumi statistikaya baxdıqda və klinik xəstələrin biz çünki... Və gedişata nəzər saldıq. Gedişata baxdığımız üçün biz daim xəstələrlə də işləyən həkim kontingenti olaraq görürük ki, statistik göstəricilər bərabər doğrudan da gələn şikayətlərin hamısında azalma var. Təbii, burada azalmalara faktorlar müxtəlifdir. Vaksinasiyadan tutmuş, toplumda yaranmış, qazanılmış immunitet, məlumatlılıq, doğru vaxtında müraciət, hansı ev şəraitində, ambulator, stasiyonlar nədir, insanlarda fikir formalaşdı, evdə mən nə edə bilərəm, özümü necə təcrid eləməliyəm, düzü, profilaktika nədir, müalicə nədir, müalicə nədir, amma bizdə bu fikirlər formalaşdı bu dönəmdə, amma bir yerdən sonra statistik göstəriciləri normal görəndə təbiidir, bu insanları sıxma boğma deyilə bilməli, laqeydliyi moduna da girdi, amma təzədən bunun fonunda biz bir il bundan öncəkinə qayıtsaq, gördük ki, həmən yüngül... Dalğalar var idi. Sərt karantin müddətində yumuşadılmaya doğru getdikcə artışları gördü, amma bugün biz onları görmürük, başlıca səbəbimiz vaksinasiyadır. Ona görə də insanlar mütləq şəkildə vaksinasiya, indi də səsləyir kimlərdə ki, əgər vaksin müddəti bitibsə və burada vaksinasiyada bir haşiyyə çıxmaq istəyirəm. Xüsusən də fəsli dönəm olduğu üçün mövsümi infeksiyalarla bərabər bizim üçün el arasında qrip kimi tanıdığımız ya da qısa arada soyuq dəymə kimi yaradan səbəb kimi bildiyimiz influenza üçün də olan vaksinlər mütləq şərtdir, mütləq budur və qazanılmış immunitet. Bunlar bizim bugünkü həm statistik göstəricilərimizi, həm də klinik olaraq daha stabilliyə əldə edirik bunun sayəsində. Natiq bəy, mən istəyərdim ki, bax, bizə bütün bunları yaşadan, o koronavirusun bir izahatı, bir sadə tamaşaçının başa düşəcəyi bir adı, yəni deyirik koronavirus. Amma nədir bu, necə bir virusdur, niyə görə bu qədər qorxuluydu? Ümumən, tənəffüs infeksiyaları, yəni el arasında bu sovet dönəmindən gələn şeydə olsun, kəskin respirator infeksiyalar, KRH dediyimiz insanların qısa adından tanıdığı, yəni kəskin respirator infeksiyalar özü iki kere böyle, yuxarı tənəffüs yolları və aşağı tənəffüs yolları. El arasında soyuq dəymə dediyimiz hər zaman, yəni soyuq dəymə bərabərdir insanların fikrində yuxarı tənəffüs yolu infeksiyaları. Amma yuxarı tənəffüs yolu infeksiyaları, ümumiyyətlə, virus mənşəli infeksiyaları, yaxud bakterial mənşəli infeksiyaları aşağı tənəffüs yollarında bizim üçün ən qorxulusu bərabərdir pnevmoniya. Pnevmoniya götürdüyümüzdə nədir səbəb olaraq? Niyə biz COVID-dən qorxurduq, COVID-in ağırlaşması kimi pnevmoniyadan? Ümumiyyətlə, COVID dönəmi xaric, yəni buna qədər ki, dönəmi qatmıram içərisinə. Səhiyyə sistemində baxdığımız zaman bütün xəstəliklərin nomenklaturasında infeksiyon ölüm səbəbləri arasında birinci yerdə, digər qeyri-infeksiyon ölüm səbəbləri arasında ilk üçlüyüdə olan ölüm səbəblərinə daxildir pneumoniya. Yəni, COVID oldu, olmadı. Yaradacaq səbəb koronavirus olsun, adenovirus olsun. Pneumoniya yoxsa pneumonit?
Bax, burada da bir fikir ayrılığı var idi. Aha, təbii ki. Burada pnevmoniyalar daha çox bizim üçün ağırlaşmış risk qrupu hesab olunur. Səbəb olaraq, hər iki ağciyərin payını total olaraq tutan pnevmoniyalar. Çünki pnevmoniyanın tutma yerindən hansı payda aşağı mı bu nahiyelerden asıl olarak klinik gedişatımız da bizim için daha müxtəlif olur, belə desəm, insanların başa düşeceği dildə. Ama koronavirus nədir gəlsə, bizim bildiğimiz virus mənşəli infeksiyalardan biriydi. Səbəb nə idi bizim bu qədər qorxurduq? Səbəb dedim, gətirdiyi ağırlaşmalar. Hə, burada belə bir sual çıxa bilər ki, məsəl üçün, rotavirus, adenovirus da mı ağırlaşma verə bilir? Təbii ki, verə bilir. Amma niyə bu qədər virus mənşəli infeksiyaların belə bir mənfi bir özelliği var, özlerine göre müsbət, insanlara göre mənfi, tez sürətli yayılma riskinə malikdir. Yani bir qapalı məkanda bu dönemdə olsaydı, bizim 1.5-2 metr məsafə deməyimizin də anlamı buradan gəlir. Eyni alanda daha tez yayılma riskinə malikdir. O zaman mən kafiyənin sualını biraz da daha qüvvətləndireyim. Çünkü o sualı mən də elə çox maraqlı sualdır, o sualı biraz da daha mən yayacağım. Qapalı mühitdə viral infeksiyaların, yəni hava damcı yoluna yoluxan infeksiyaların demək olar ki, hamısı sürətli yayılırlar. Bunun, bu COVID-də də vardı, bu diğerlerində də vardı. Altta yatan xroniki xəstəliyi varsa bir insanın, diğer xəstəliklərdə ikincil infeksiya qoşulduğu zaman onu kəskinləşdirəcək. Mütləq şəkildə. Bu da var idi, COVID-də də var, diğerlerində də var. Və nədənsə onlar deyil, koronavirus pandemiyaya səbəb oldu. Nədən? Bəzən virus mənşəli infeksiyalarda bunların gen mutasiyası dediyimiz bir şeyler olur. Genin dəyişiklikləri, yeni növlərin ştamların əmələ gəlməsi və bu koronavirus ailəsi mutasiya uğramağa meyillidirlər. Belə başa salsaq, daha tez-tez mutasiya uğrurlar. Və kütləvi immunitetimiz yox idi ona göre. Bəli, kütləvi immunitetimiz de burada yox idi. Yeni mutasiya növləri əmələ gəldikcə, hər mutant növün özünün xüsusi bir spesifik xasiyyəti olur. Düşünün, ölkə ərazisində yeni, məsələn, influenza qarşı bizim kütləvi hamımızda bir immunitet var, amma COVID-ə qarşı, koronavirus ailəsinə qarşı yoxdur. Kütləvi immunitet yoxdur, bir başlıca səbəblərdən biri və mutasiya uğramaq qabiliyyətdən var. Mutasiya uğradıqda hər mutant yeni yaranmış, biz burada delta dedi, gamma dedi, hər bir növlərdən bunların yeni bir növləri adlandırdıq. Hər birinin də bir tibbin təməl qanunlarından biri mutasiya uğradıqca virusun güclülüyü qabiliyyəti deyək belə virulentliyi aşağı düşür. Amma bəzi hamısının özünə məxsus özəl. Məsəl üçün deltanın tutaq ki uşaqlar arasında daha çox yayılma riskini gördü. Amma tutaq ki SARS-CoV yeni yayılmış COVID-19 virusunun böyüklər arasında bütün kəskin respirator infeksiyalarda klinik katral əlamətlər dediyimiz baş ağrısıdır, halsızlıqdır, subfebril, yəni 37.1-2 temperatura alınması daha çox gördüyümüz klinik şikayətdir. Amma COVID-də biz daha çox nə gördük? Subfebril temperatur, yəni 37.1 temperatur üstə əzəl ağrıları daha şiddətli şəkildə üzə çıxırdı. Yəni bu klinik şikayətlər həm virusun növündən, həm insanların toplu şəkildə immunitet yaranmamasından, həm də altta yatan xroniki səbəbimizdən asılıdır. Bəzən insanlarda yanlış düşüncə var ki, məsələn, deyir, mənim COVID oldum, amma mənim həyatdan getmə səbəbim oldu, böyrək mənşəli bir şey. Təbii ki, bizim burada xroniki xəstəliklər aktivləşməsi doktorun sözünə qüvvət bizim üçün əsas risk faktorudur. Çünki bizim əsas qoruyucu bir membranımız var, immun sistemimiz, belə düşünək. İmmun sistemimiz çöktüğü zaman, yəni maddələr mübadiləmiz sürətlər aşağı düşdüyündə, qoruyuculuq mexanizmlərimizin qüvvəti, humoral və hüceyrəvi immunitetlərimiz aşağı düşdüyücə, altta yatan zaten bir səbəbimiz var. Bu altta yatan səbəbin də, belə deyim, bundan sonra bir bayram olur ki, xroniki xəstəliklər daha da aktivləşirlər. Və bunun aktivləşməsi nəticəsində xəstə həyatını da itirə bilər, daha ağır da keçə bilər, adi, biz adi qrip kimi baxdığımız infeksiyaları belə, adi kəskin respirator infeksiyaları görür. Ona görə altta yatan xəstəliklər də öz rolunu oynayır. Verilişimizin əvvəlində biz mövsümün xəstəliklərdən danışdıq. İndi burada haqlı olaraq bir sual ortaya çıxır ki, mən hardan belə bilərəm ki, məndə məsələn, bu simptomlar eyni ola bilər, sizin də qeyd etdiyiniz kimi. Amma simptomlar da dəyişir. Hal-hazırda, məsələn, mutasiya olunmuş formalarda dəyişir. İndi əvvəlki kimi deyil. İndi elə insanlar, o dönemde de elə insanlar vardı ki, onlar yoluxdururdular, ama heç bir əlamətlər özlərində yox idi. Yox idi. Elə insanlar var, çox ağır keçirdi, ama indi çox fərqli əlamətlərlə özünü göstərir. Belə o əlamətlərdən danışaq. Hansı əlamətlərlə bugün koronavirus özünü göstərir? Ümumiyyətlə, fəsil gətirdiyi bir dönem elə bir dönemdir ki, mütləq biz hər zaman bunu qeyd edirdik, yenə də təkrarsız olmasın. COVID dönemindən önceki dönemde de mövsümü infeksiyaların aktivleştiği bir dönem var. Üzerine bir de pandemiya döneminde yaşamış bir cəmiyyət toplum olarak
mövsümü infeksiyalar insanlar arasında çaşqınlıq yaradır ki, bir də xüsusən artıq 2 il keçdiyinə görə kiminsə bu dönəmdə COVID-i ağır keçən yaxını, ailə üzvü və yaxud da özü fərd olaraq yenidən bir tədirginlik halına düşür. Nə olur? Stres faktoru yaradır. Stres faktoru da olduğu zaman nə olur? İmmun sistem çökür. İmmun sistemin çökməyi nəticəsində də xəstəlik ağır keçir. Yəni bunlar bir-birinə zəncirvarı da bağlı bir haldır. Biz necə bilə bilərik? Birinci ilk növbədə onu qeyd eləyək ki, bizdə deyil, bütün dünyada belə COVID, koronavirus daha stabil keçir. Yəni bu tərəfdən ən son xəstəxanaya yatışımız da indikasiyonlarımız da daha rahat keçir. Yəni sizin COVID olma ehtimalınız olsa belə daha yüngül şəkildə keçirsiniz. İlk birinci və mütləq şəkildə differensiasiya məsələsi PCR analizi, yəni burundan verdiyimiz yaxmadır. Onun fonunda biz sadəcə müəyyənləşdirə bilərik ki, bu hansı kəskin respirator infeksiyadır. Klinik şikayətlər ortaqdır. Amma bu son dönəmlər şəxsi təcrübəm və vakalar üzərindən baxdığımızda insanlar arasında ən çox yayılan infeksiya səbəblər klinik şikayətlər daha doğrusu qastrointestinal sistemin, mədə bağışıq sisteminin pozulması ilə gedən bir şikayətlərdir ki, biz burada da kəskin respirator infeksiyalar, virus mənşəli infeksiyalar reseptor mexanizmlə əsaslanır. Ola bilər ki, hər zaman qarın ağrısı, sal bulantı, qusma kimi şikayətlər də bu dönəmlər daha çox ön plana çıxıb. Bunun sayəsində nə edirik? Əgər ki, biz klinik şikayətimiz varsa, hər hansısa bir, mütləq şəkildə özümüzü şikayət olduğu müddətdə izolyasiya edirik. Yəni biz cəmiyyətlə kontaktımız olduğu zaman, çünki biz şübhəli bir hal kimi adi virus infeksiyaları olsa belə özümüzü izolyasiya eləməliyik ki, insanları, xüsusən də yaşlı, körpə, məktəbə gedən uşaqları olan valideynlər və yaxud da insanlar buna diqqət etməlidir ki, kütləvi yerdə olan məktəb, məktəbə gedən müəssisələrdə yayılma riski daha çox artır. İzolyasiya eləyəcək, test verəcək, baxaq görək COVID-i yoxsa yox. Əgər COVID-i varsa bir həftəlik izolyasiya dönəmi var ki, evdə qalacaq, amma COVID deyilik, negativ çıxıb, yenə də klinik şikayətimiz var, burun axmamız var, hərarətimiz var, öskürəyimiz var. Yenə də şikayətlər normala gəlinə qədər 1-2-3 günlük müddətdə, xüsusən virus mənşəli infeksiyalar da normala gəlir. Bu müddətdə özümüzü izolyasiya edib cəmiyyəti qoruyacaq. Deyirik ki, böyük bir dövrü keçdik. Bugün deyə bilərikmi artıq cəmiyyətdə bu xəstəliyə qarşı immunitet var? Doktorun sözünə güvən, gizli, simptomlu, simptomsuz və yaxud da heç bir şikayət çıxmadan ağır keçən, orta ağır keçən formasına nasıl olmayaq, hər birimiz bu pandemiyadan öz nəsibimizi aldıq. Bunu almağımız bir tərəfdən yaxşıdır. Çünki bədənin özünün qoruyuculuq mexanizmi şəkildir. İkinci, vaksinasiya işləri aparıldı ki, aparılan vaksinasiya nəticəsində də insanlarda qoruyucu bir mexanizm formalaşır və demək olar ki, insanların 90% artıq bu infeksiyanın keçirdiyinə görə növbəti dalğaların olduğu halda belə olsa ki, düşünmürük əslində, amma ehtimalla belə daha yüngül keçəcəyimizi düşündük. Dedi ki, mutasiyalar baş verir. Əvvəldən biz həkimlər bilirdik ki, yer üzündə elə bir insan olmayacaq ki, ümumiyyətlə bu xəstəliyə yoluxmasın. Çünki pandemik bir vəziyyətdir. Burada havadancı infeksiya çox sürətlə yayılır və burada şərt deyildir. Üzbə-üz təmasda olasan orada, əlbəttə fərqli müstəvilərdə də burada yoluxmalardan söhbət gedirdi ki, ona görə əslində bu çox aldı. İndi isə fərqlidir. İndi insanlar yenə də ona yoluxurlar və sanki necə influenza, misal üçün, mən bir misal deyəcəm, herpes virusu. Herpes virusu vaxtında bir pandemiyaya səbəb olmuş bir virusdur. Və əslində qalsa herpes virusu orqanizmə bir dəfə daxil olur və bir daha tərk etmir. Orqanizmdə qalır. Yəni bizim immun sistemimiz səviyyəsi aşağı düşdükcə o ortaya çıxır. Normallaşdıqca yenə də gizlənir. Səhnə arxasına çəkilir sanki. Bu daha ciddi çıxmadı o üçün insan orqanizmindən bir dəfə daxil olsa orada qalacaq. Eləcə də bu zamana qədər tibb tarixində pandemiyaya səbəb olmuş xəstəliklər var. Məsələn, o zaman bir İspan qripi var idi. Çox böyük bir insanların, əhalinin ölümünə səbəb olmuşdu və kontrolsuz. Pandemiya olmasa epidemiya oldu, amma qrip olaraq adi qrip deyirik biz bunu, amma bu İspan qripi İspanyada böyük bir ərazini və insanların kütləvi şəkildə məhvinə qalib gəlir. Bizim o normal qrip dediyimiz ştamlardan biri zamanında belə bir bu COVID-dən daha çox miqdarda, say etibarilə daha çox insanı bu dünyadan aparıb. Halbuki İspan qripinin mutasiyasından qorxmuruq, amma koronavirusun mutasiyasından qorxuruq. Çünki bizim gördüyümüz və gözümüzü qorxudan buyurduğuna görə. Bəli, o dönəmdə olsaydıq, ondan daha çox qorxardıq. İndi misal üçün daha çox fərqli əlamətlərlə özünü göstərir. Xüsusilə boğazda olan ağrının olması, həzm traktındakı diskomfortların olması, bunlar biraz daha əvvəllər necə sadəcə lokal bir yuxarı və aşağı tənəffüs yollarında, respirator sistemində idisə, indi həzm traktında daha çox özünü göstərir, misal üçün. Və insanlarda sanki bir
sinusit effekti kimi bir durumlar da yaşanabilir. Ama bunun fərqində olanlar və tonzilit olanlarda daha ağır şəkildə, daha tez-tez təkrarlayan şəkildə bayaq elə eyni sözə qayıtdım. Biz COVID-in ilk başlarında kəskin respirator infeksiyalarda maksimum ilk başlanan bir gün içində mədə-bağırsaq traktının hər hansı pozuntusunu görürdük. Amma indiki dönem gördüklərimizdə burada bir sıra faktorlar, virusun reseptor ligand mexanizmi dediğimiz onlarla birləşmə qabiliyyətindən tutmuş, orqanizmin gücünə qədər olan bir var ki, 2-3 gün davamlı şəkildə gedən biz klinik şikayətlərlə rastlaşa bilirik. Bu da yəni, hər mutant genin, hər mutasiya olmuş virusun özünün spesifikliyi nəticəsində verdiyi bir klinik şikayətlərdir. Təşəkkür edirik sizə, doktor. Minnətdarıq, vaxt ayırıb gəldiniz. Məncə, fürsətdən istifadə edərək, elə burada bu pandemi ilə mübarizə aparan bütün həkimlərə, aktiv mübarizə aparan bütün həkimlərə və onların bir təmsilçisi, Natiq doktor, burada bəli, onun timsalında bütün həkimlərə bir alqış istəyərdim. Təşəkkür edirik. Mən də həmkarlarımla ilə qayıtım. Bu büyük misiyanı öz çiyinlərinizə götürmüşsünüz və öz həyatınız bahasına, belə demək olar təbii ki, o xəstələrə ki, bəli, şəffa paylamışsınız, çox təşəkkür edirik. Rasim doktorun da qeyd etdiyi kimi, bizi öldürməyən bizi güclü edir. Yetər ki, biz buna inanaq və mübarizəmizi sona qədər aparaq. Sağ olun, sağlıqla qalın.